İlmar Bey, siz səfərləməmsə işten azad olunandan sonraydı. Xarici Nazirliyində korrupsiya ithamıyla yüksək rütbəli şəxslərin həbsi doldu. Xəbəriniz də var bu məsələ ilə bağlı yəqin ki. Belə xəbər yayıldı ki, məhz bu məsələyə görə sizin Azərbaycandan çıxışınıza qadağa da qoyulub. O yalan sözdür. Qadağa o qoyulub. Yalan sözdür. Qadağan qoyan pandemiyidir. Çünki pandemiyaya görə, COVID-a görə ölkənin mənası yox idi çıxmağa, getməyə də yer yox idi. Ona görə də o tam şəkildə yalan sözdür. Heç kəs qadağa qoymurdu. Amma nöqsanlar var idi. Mən başa düşürüm onu. Artıq məhkəmə yolu ilə bilirsiniz nəticələr nə idi. Nəyi sübut eləyiblər, o pul var, nə o adam var, qaytarıb var. Və ona görə şərt kimi indi azad da var.